Baş prokuror cənab Zakir Qaralova, şəhid atası Allahverdiyev Ceyhun İbrahim oğlu tərəfindən şikayət ərizəsi. Xahiş edirəm, mənim şikayətimə qulaq asasınız. Hörmətli cənablar və xanımlar, mənim yeganə evladım olan Allahverdiyev İbrahim Ceyhun oğlunun qaraol xidməti zamanı verilmiş istirahət vaxtı 16 əsgər olan kazarmada yataqda gecə saat 00:50 radələrində əsgər Cələbiyev Seymur tərəfindən qərəzli surətdə bilərəkdən qabaqcadan hazırlanmış şəkildə avtomatdan astığı atəş nəticəsində öldürülmüşdür. Digər əsgər Məmmədov Məhəbbət yaralanmışdır. Qalan əsgərlər isə qaçmaqla canlarını xilas etmişlər. Bu özbaşınalıqların şərait yaratmış həmin hərbi hissənin növbətçi və birbaşa məsul zabitləri heç bir cinayət məsuliyyətinə cəlb edilməmişlər. Baxmayaraq ki, onların adları işdə şahid qismində gedirdi. Onların dindirilən zaman özləri həmin gün eləcə də Karalda məsul zabitlər olduqlarını etiraf etmişlər. İstintaqdan başlanan dövrdən həmin zabitlərin heç bir cinayət məsuliyyətinə cəlb edilməmələri barədə Xanlar Vəliyevə və Zakir Qaralov cənablarına qəbullarında olarkən şəxsən məlumat vermiş və işin yenidən istintaqa göndərilməsinə onlar tərəfindən şəxsən mənim iştirakımla əmr verilmişdir. Cinayət işi Füzuli Hərbi Məhkəməsinin sədri Əli Süleymanovun icraatında olduğundan və həmin hərbiçi zabitlərin rüşvət əsasında onları məsuliyyətdən kənarda saxlamaqla tələsik hökum çıxarmağı barədə çoxsaylı şikayətlərimin araşdırılması və şəxsən həmin araşdırılmalarda mənim iştirakımın təmin edilməsini xahiş etmişdim. Sədr Əli Süleymanov rüşvət əsasında Məhkəmə Hüquq Şurasının şöbə müdiri Zahid Məmmədovu dolayısı yolla təsir altına salmaqla qanunsuzluqlar edərək Məhkəmə Hüquq Şurasının aparat rəhbəri Cavid Hüseynovun razılığı ilə Zahid Məmmədovun heç bir səlahiyyətləri olmadığı halda mənim əsaslarımı və sübutlarımı əsassız hesab edərək 26.08.2019-cu il tarixdə təkzib məktubu mənə ünvanlanaraq imzalamışdır. Məlum məsələdir ki, sədrin, nazirin imzasız imza səlahiyyətləri yalnız aparat rəhbəri Cavid Hüseynova məxsusdur. Zahid Məmmədov isə sədrin adına ünvanlanmış məktubu imzalanmasına səlahiyyətləri hansı qanunla təyin edilmişdir? Əli Süleymanovun özbaşınalıqlarını rüşvət təsiri ilə bu məmur tərəfindən bu yolla gizlədilib, Azərbaycan Respublikasının suverenliyini öz qanı bahasına qoruyan 19 yaşlı bir şəhid qanı üzərində bu iki məmurlar biznes işi qurublar. Mən tam məsuliyyətlə həmişə Əli Süleymanovun işdə rüşvət maraqlarının olması məhkəmələrdə sübuta yetirmişəm və bu barədə çoxsaylı rəsmi ərizələrim və eləcə də internet vasitəsilə də çıxışlarım vardır. Zahid Məmmədov və eləcə Məhkəmə Hüquq Şurasının məsləhətçiləri tərəfindən adiyyətsiz imzalar etməklə şikayət ərizələrimi əsassız hesab etmişlər. Məlum məsələdir ki, bu da Zahid Məmmədov şöbə müdiri olmaqla həmin işçilərə də məcbur imza etdirmişdir. Zahid Məmmədovun Məhkəmə Hüquq Şurasının şöbə müdiri vəzifəsində sui istifadə etməklə vəzifə səlahiyyətlərini şəxsi maraqlarına görə aşaraq sədr Əli Süleymanovun rüşvətxor korrupsiyoner əməllərini ört bastır edilməsində qərəzli mövqədə olmaları nəzərə alıb
müraciətimin yenidən araşdırılmasına dair yeni vicdanlı dövlətimizin sədaqətli, dövlətimizə sədaqətli olan Ədliyyə Nazirliyi Təşkilat Nəzarət İdarəsində bir məmura tapşırılmasında adiyyəti üzrə əmr verilməsini sizdən xahiş edirəm. Bu qədər. Xahiş edirəm. Şəhidin qanını, sizi, bizi, millətimizi qoruyan evladımızın qanını xahiş edirəm. Müdafiə eləyəsiniz. Həmin evladlar olmasaydı, bugünkü gündə mən burada oturub çıxış eləməzdim. Və heç kim bu Azərbaycanda ola bilməzdi. Çox xahiş edirəm. Mən gözü ağı qarası tək evladımı vermişəm. Mən haqq ədalət istəyirəm. Mən nə istəyirəm? Pul istəmirəm, ev istəmirəm, maşin istəmirəm. Şəhidlərə verilən imtiyazdan da imtina eləyirəm. Yəni, mənim ehtiyacım yoxdur. Sadəcə olaraq, xahiş edirəm bu işləri araşdırıb mənə məlumat verəsiniz.